Simmons tərəfindən deyir, tapşırıq gəlib ki, bütün raşotkalar nə baxım yoxdur bələdiyyəmiz tərəfindən. Mən biraz bundan qabaq və haradasa 20 gün olar. Öz bacımın qəbirinə görə oğurluq oldu, ona görə kənd sevetini çağırtdırdım, gəldi bura. Zəng elədi, bizim Şaskovumuza gəldi, o da gəldi, amma gəlib baxmağı ilə bir nəticə yoxdur. Xahiş edirəm sizdən bu haqda ki, buna bir nəticə tapılsın ki, qəbir üstündən oğurluq eləmək bu insana yaraşan bir şey deyil. Mən artıq da sizdən xahiş edirəm, gəlmişsiniz bura, yenə deyirəm ki, baxsız, nə bilim, bu erməni də bu hərəkət eləməz. Erməni deyim, bu hərəkət eləməz ki, hamımızın ölümümüz özümüzə şirindir. Heç kimdə demişəm, nə baxan var, nə bir şey. Bu işə baxan yoxdur. O vaxtı, hələ bir neçə il bundan qabaq, Mirəsən baxırdı bura. Onda belə oğurluq olmurdu. İndi özünüz gözünüzdən görsünüz ki, nələri qopardıblar, hələ bax biri yerindədir, vəhşicəsinə. Eləməyə qarışmışsın, dağıtmadılar. Yəni, mən də demək istəyirəm ki, bax, gedən gün onu təmiz yaxından çəkün, efir vasitəsindən görürsənilsin. Mən yenə deyirəm, Çaskovu gəldi gəlməyinə, gəldilər, mənə götürdülər, gəldilər bura, amma heç nə tapılmır. Elə bir ki, oğrunu da mən tapmalıyam ki, bunlara verməliyəm ki, oğru falan kəssin. Xahiş edirəm bu haqda, gəlmişsiniz, gələn ayaqlarınız var olsun, Allah sizə ömür versin. Bunu, nə bilim, bir dənə sizdən xahişim budur ki, efir vaxtın canlansın, bəlkə də ondan sonra hərəkətə keçib taparlar bu elə bir şeyləri. Bizə deyir ki, başçımız tərəfindən deyir, bizə sərəncam gəlib ki, bütün reşotkalar götürülməlidir. Götürülməlidir, mən də onunla məsələn şəhərəkəm, olsun, ev yoxdur. Amma bəs bu uğurluğa niyə göz yumulur? Bir sual verəcəm, burada ümumiyyətlə bu qəbirstanlıqlara baxan bir axıran mı deyim, mühafizəçi mi deyim, nə deyim, bu bərbat vəziyyəti aradan qaldıran bir insan yoxdur mu? Yoxdur, yoxdur, belə bir nəfər fırlandı, o da da çıxdı getdi, baxmadılar, o maaşın zədən vermədilər, çıxdı getdi. Mən də qarışmı keçən üstün, alminin beləsini çöktü Allahın dostu tarmarı. Gəldi Çaskov, nə bilən də cinayət axtarışı olur. Deri kimdir, mən nə bilim kimdir. Mən bilənəm, sən nə eləyir, deri belə özüm axtar tavarımdır. Və bir az fırlandılar, çıxdılar etdilər. Bax, eləsinə qarışmı İslamsını dağıtdılar. Heç mənə dəvli deyəmmişsin. Deyir, deyir ki, denən adamı, mən kimi tapım. Eləsinə dağıtdılar, yox deyəsin. Deyir, bu daha batır gedir, o da mən əmmə oldu. Canın qoydu, qanın qoydu, dərəsanısı vəziyyəti. Hamısı dağıtdı o dolu. Baxınlar.